MİTƏMMGƏY Yevlaq şəhərində mənzil tikintisi ilə bağlı 2 tenderə yekun vurub deyazın məlumatına görə mənzillərin tikintisi Rabitə İnşaat Açık Səhmdar Cəmiyyətinə həvalə edilib. Şirkət 10 milyon 762603 manata Yevlaq şəhəri Rəşad Budaqov küçəsi 1 ünvanında yerləşən 1.9 hektar torpaq sahəsində 4, 5 və 6 nömrəli çoxmənzilli yaşayış binalarının tikintisini 11 milyon 113200 66 manata həmin ünvanda 1, 2 və 3 nömrəli çoxmənzilli yaşayış binalarının tikintisini həyata keçirəcək. Tikinti işlərinə ümumilikdə 21 milyon 875 min 869 manat xərclənəcək.